Salam, Real Interview'a baxırsınız. Qonağım ötən gün Kəlbəcərdən qayıdan, elə əslən də Kəlbəcərdən olan həmkarım, məşhur operator Hikmət Əsgərovdur. Xoş gəlmişsən Hikmət. Xoş gəldik, çox sağ olun. Hikmət, 27 ildən sonra Kəlbəcər necə idi və doğma yurdunu görəndə nə hisslər keçirdin? Xatirə, valla açığı bu 27 il ərzində biz Kəlbəcərə, məsəl üçün girirdik, başqalarının çəkdiyi videolarda baxırdıq, internetdə axtarırdıq. Uzun vaxtlar, məsəl üçün, girirdiyi Sputnik'dan baxırdıq, evimizi axtarırdıq və yaxud belə də xatırlayırdıq. Amma şükürlər olsun ki, bizim bu 27 illik həsrətimiz sona çatdı, qələbə qazandıq. Mən bütün xalqı təbrik edirəm bu qələbəmizlə. Allah şəhidlərimizə rəhmət eləsin. 27 il az il deyil, belə deyək də. Mən 13 yaşımda Kəlbəcəri tərk eləmişəm. Hər İnsanın bir içində özünə məxsus yəni, duyğusallığı var, həssaslığı var da. Məsəl üçün, mən fikirləşirdim özümdəki Kəlbəcərə geçsəm, görəsən, ürəyim dayanarmı? Mən az yaşım olsa da, yəni, biz çox gəzmişik, atam bizi hər qarış-qarış gəzdirib deyə bütün hər bir yerə bələdəm. Yəni, mən o Murov dağını aşıb, kəndləri keçib, Kəlbəcərə çatınca heç bir yerdə çaşmadım. Yəni, bütün addım-addım yəni, tələsə-tələsə evə doğru getdim də. Mən elə bilirdim, ora çatsam, ürəyim dayanar. Bilmirəm də, nələr keçirirdim də. Yəni, özümdə bir düşüncələr vardı, amma ora çatanda mən oldum tamam başqa bir adam. Quruyub qaldım, nə bilim, inanmırdım ki, mən öz torpağımdayam, öz evimdəyəm. İzah eləyə bilmirəm nə hisslər yaşadı orada. Hikmət, orada evini də gördün və evini də çəkdin. Nə hisslər keçirdin, bax, evini görəndə, yaşadığın evi, 13 yaşını tərk eləmişsən, 13 il yaşadığın evi görəndə nə hisslər keçirdin və belə deyək də, orada verilən vaxt ərzində digər rayonlar kimi Kəlbəcərdə də evləri yandırıblar, meşələrə od vurublar. Sənin evin salamat idi mi? Yəni, nə qədər salamat idi? Kadrlardan da görürük. Bizim ev salamat idi, bizdə bina evi idi, 2 mərtəbəli bina evi idi. Biz birinci mərtəbədə olurduq, bu kadrlarda da görürsünüz, həmin yeri göstərəm, bizim düz evin qarşısıdır. Bütün Kəlbəcərə gələndə kəndlər, şəhərin özü, bütün dağıdılıb təmiz. Əvvəldən dağıdılmış bu müharibədən sonra da, 92-ci ildən sonra dağıdılmış evlər də var idi. Və bu son, siz bayaq dediniz, bu 10 gün ki, vaxt verildi. Onda da bütün evləri, hansı ki, onlar yaşayıb, sonradan tikilən də var idi. Bizim evlərdə də yaşayırdılar. Hamısını dağıdıb, yandırıb, yəni ziyanlıq verib, belə çıxıblar da. Yəni, bir salamat bir yer qoymayıblar. Bu da bizim evimizdir. Açığı evin qarşısına çatanda bir-bir istədim, izah edim ki, bura filan yerdir, bura bizim stadiondur, bu bizim məsəl üçün məktəbimizə gedən ərazidir. Məhəlləyə çatanda o özümdən asılı, yəni, məqsədsiz də bir hönkürtü gəldi mənə. Çatdım evin qarşısına. Evə girəndə bir qorxu yarandı. Mən də istəmirdim girim, bilmirdim girim, girmeyim. Məni nə gözləyir evə girəndə? İzah edə bilmirəm istərimi. Girdim evin içinə. Binada mən belə başa düşdüm ki, görüntüdən də, yəni öz vizual görəndə hərbi xarakterli qospital olub, bilmirəm, nə ilə isə bağlı yəni, istifadə ediblər, amma sonradan söküb daşınıblar başqa bir yerə. Orada mən baxdım, başqa yerlər tikiblər. Ancaq bina qalır, yanmayıb, üstünün damı qalır. Sadəcə olaraq qapılar, pəncərələr içəri sökülüb, içəridə hətta bu ara kəsmələr dəyişib, başqa bir otaqlar var, fərqlidir biraz. Bir də bilirsiniz, yol uçub, tutaq ki, yolları kol basıb, hər şey elə bil ki, daralıb, hər şey qısalıb. Ona görə bir, mən məsəl üçün də 27 il bundan qabaq qoyub gəldiyim Kəlbəcər deyil, qoyub gəldiyim məhlə, ev deyil deyə adam orada, necə deyim o, gedəndə görmək istədiyim deyil. Bilirsiniz, izah edə bilirəm, bilmirəm yoxsa yox. Tam fərqli bir görüntü adam görür. Ona görə də həqiqətən o cür gözəl şəhər Kəlbəcər, dağların tam ətəyində olan, o cür gözəl şəhər tamamilə məhv olunub, dağıdılıb. Hikmət, evindən başqa səni ən çox nə təəccübləndirdi və həyəcanlandırdı? Evindən başqa, bax, məsəl üçün, mən orada oxuduğum məktəbə getdim, oranı görə bildim. Bu kadrlarda bu şəhərin, Kəlbəcər şəhərinin girişidir. Yəni, orada da izah edirdim ki, bu sol tərəfdə abidə var idi. Yəni, girişdə, bax, abidə qarşılayırdı da, yəni, gələnləri. Buradan artıq Kəlbəcəri şəhərin mərkəzə doğru yol irəliyir. Mən, yəni o müddət ərzində orada olduğumu bilirsiniz də, orada tam təmizlənməyib minadan, orada əskərlərimiz
ciddi şəkildə işləyirlər, təmizləyirlər. Ona görə hər yerə getmək də biraz mümkün deyildi. Yəni məhdud idi. Vaxt məhdudiyyəti də var idi. Oxuduğum məktəbə gedə bildim. 3 nömrəli Rus məktəbində oxumuşam. Bura muzey, Kəlbəcər Tarix Diyarşınaslıq Muzeyinin həyətidir. Burada şahmat məktəbi var idi. Çox möhtəşəm binalar idi. Burada poştun binasıdır bu. Bu sol tərəf burada da muzey yerləşirdi. Yalnız qalıqlar qalıb. Yalnız qalıqlar qalıb. Kəlbəcər Tarix Diyarşınaslıq Muzeyi o qədər möhtəşəm bir muzey idi ki, 30 mindən çox eksponat var idi orada. Onlar hamısı heç nə oradan gətirilməyib, ancaq muzeyin açarları gəlib. Bütün eksponatlar daşınıb, hamısı Ermənistana aparıb, saxtalaşdırılıb tarix. Bax, bu yerlərə gedə bildim. Hansı ki, sizin suala bax, elə bu kadrlar özü cavab verir ki, nəyi görmək istədiyim çox var idi yer. Yəni, bu vaxt ərzində görə bildiyim evim ən birinci. Oxuduğum məktəb bir də muzeyin həyəti oldu. Hikmət, siz rayonu, öz doğma yurdunuzu 27 il əvvəl ayaqyalın tərk eləmişsiniz. Və indi 27 ildən sonra rayona Azərbaycan əskərlərinin müşayiəti ilə, tankların müşayiəti ilə qalib ölkənin vətəndaşı kimi daxil olursunuz. Nə hisslər keçirdiniz onda? Valla bilirsiniz, Kəlbəcərə doğru keçəndə bu Murov dağından ilk adamı xatırlayır, mən buranı 27 il əvvəl necə tərk eləmişəm. Həqiqətən də ayaqyalın keçmişik oranı biz. Bilirsiniz, çox qısa zamanın içində o qədər Azərbaycanda ərazisinə görə ən böyük rayondur Kəlbəcər. O qədər sakinin oradan çıxmağı biraz bir dağ yolu ilə özə çox çətin dağ yoludur. Orada maşınlar, böyük tıxaclar var idi, maşınlar hərəkət eləyə bilmirdi. Soyuq aylar idi, qış idi, qar idi. Biz oradan, məsəl üçün, belə deyim, Murovun böyük əksəriyyət hissəsini biz piyada tərk eləmişik. Mənim 13 yaşım vardı, hətta yadımda da ayaqqabımın altı da qopmuşdu. Dona-dona, nə zülümlə oranı çıxmışıq. Bizim o vaxtki əskərlərimiz gəlib bizi tam yuxarıda postumuza yaxın bir yerdə bizi götürüb aparıb isitmişdilər. İndi siz təsəvvür edin, həmin yolu 27 il sonra qaydanda özünüz təsəvvür edin ki, nə hisslər olur da. Yəni, təkrar edirəm. Mən 13 yaşımda çıxmışam, indi məsəl üçün, saçım, başım, ax, o vaxt biz çıxanda təsəvvür eləmirdik ki, biz bu qədər uzun müddətə tərk edirik buranı. Hər kəs orada, heç kim nə ev dağıtmadı onlar kimi. Hər kəs öz evin açarını götürdü, çıxdı ki, yəqin 5-10 günə qayıdacaq geri. Yəni, biz o cür tərk eləmişdik oranı, amma görsünüz, sizindən nə qədər 27 il keçib. Çox şükür ki, biz qayıdıb öz yurdumuzu, öz evimizi görə bilirik. Hikmət, dünən gəlmişsiniz Kəlbəcərdən. Deyirsiniz ki, çoxlu zənglər oldu mənə, öz evlərini çəkdirmək istəyirdilər, öz evlərini görmək istəyirdilər. Belədir mi? Bilirsiniz, bizim məqsədimiz orada çəkiliş deyildi. Bu, özümüz üçün bir xatirədir, sözsüz ki, yerlər var ki, olmaz çəkmək. Bilən Kəlbəcər sakinləri, qohumlar, dostlar, orada Kəlbəcər şəhərin özündə telefon bir müəyyən məhdudiyyətdə işləyir. Bilən məsəl üçün zəng eləyirdi ki, bizim evi çək, tanıyan zəng eləyirdi ki, biz sizin evdən tutaq ki, filan istiqamətdə oluruq, xayiş edirəm oranı da çək. Yəni, bunlar insanlar hamısı, bayaq dediyim kimi, bu 27 il ərzində hamısı internetdən baxıb görüblər. İndi real nə vəziyyətdə onu görmək istəyirlər, yəni həsrətlə o qədər zənglər olur ki, paxıllığımız tutur deyənlər var ki, yəni biz də istəyərdik, ora gedək, həmin yerləri görək. Hikmət, digər rayonlarda meşələr də yandırıblar ermənilər. Kəlbəcərdə meşələr nə vəziyyətdədir? Kəlbəcərdə, yəni bizim getdiyimiz yol istiqamətində var meşə sahələrində çoxlu yanğınlar eləyiblər. Ağacları qırıblar. Kəndlər boyu, belə deyim də, Kəlbəcərdə hər yan, yəni dağlıq, meşəlik ərazilərdir. Nə qədər yol qırağı, tərtər çay sahili boyu gəlirik də Kəlbəcərə. Bütün o ətəklər hamısı kəsilib. Daşıya bildiklərini daşıyıblar, daşıya bilmədiklərində kəsib sadəcə qoyublar yerə. Ekoloji terror. Ekoloji terror. Bax, bu cür. Evlər də onu kimi. Hikmət, nə zaman yenidən qayıtmağı düşünürsünüz Kəlbəcərə? Çox qısa zamanda. Hətta açığı Murovu artıq bu tərəfədə, belə deyim, Kəlbəcərdən qayıdan da Murovu keçəndə təəssüf edirdim ki, mən qayıdıram, yəni qalmıram öz şəhərimdə. Yəqin ki, qısa müddətdə
növbət dəfə gedəcəyik. Bütün sakinlər inşallah ki tam təmizlənsin, minalardan təhlükəsizlik təmin olunsun. Yəqin ki hissə-hissə insanlar da gedəcək. İnşallah. Hikmət, övladlar var Kəlbəcər haqqında məlumat vermisənmi? Yəni onlar necə təsəvvür edirlər Kəlbəcəri? İnanın onlar görmür. Mənim övladlarım burada Bakıda doğulublar. Amma mən heç bunun müharibəyə aidiyyəti yox idi. Yəni bu illər onların yəni mövcud olduğu gündən bugünə qədər mən onlara bizim uşaqlıq şəkillərimiz var Kəlbəcərdən müəyyən məlumatları çatdırmışam. O qədər mən onlara Kəlbəcəri, ümumiyyətlə tək Qarabağla bağlı bütün məsələləri o qədər izah eləmişəm ki, sanki onlar da görməsə belə artıq beyinlərində bir təsəvvürlərində bir Kəlbəcər var idi. Və mən Kəlbəcərə gedəndə hətta uşaqlar mənə bizi də apar, yəni biz də getmək istəyirik. Arxamca ağlayan da olub ki, məni niyə aparmırsan? Yəni artıq uşaqlar da istəyir ki, onlar da bilir ki, biz bunu neçə illərdə həsrətlə gözləyirik. Əlbəttə ki, ən çox bu paxıllıq hissi belə deyək, valideynlərində olub yəqin ki. Bəli, bu əslində bu gözəl paxıllıq hissidir. Xoş paxıllıq. Xoş paxıllıq hissidir. Çünki hər kəs istəyər. Mən özüm necə o yolu gedəndə, hələ heç burdan Bakıdan yola düşəndə yol boyu necə tələsdiyimi mən özüm bilirəm ki, necə tələsmişəm ora getməyə. Yəni ona görə o paxıllığı başa düşüləndir. Başa düşmək olar. Sıbayaq qeyd elədiniz ki, Bakıdan çıxanda bir planlar qurmuşdum özlüyümdəki müəyyən yerlərə gedəcəm, müəyyən obyektləri çəkəcəm. Amma ora gedəndə bütün planlarım alt üst oldu. Bütün hamısı alt üst oldu, bəli. Bilirsiniz, belə deyim sizə, o dağılmış yerləri görəndə, o yanmış evləri görəndə, qırılmış meşələr, məsəl üçün də bizim xatirimizdə var ki, filan evdən sonra filandır, filan idarə var orada, bu küçə belədir, burada məktəb var, burada xəstəxana var. O qədər yəni dağılıb ki, tam əvvəlki kimi deyil deyə biraz adam çaşdırır. Təsəvvürlərin alt üst olur. Çaşdırır, çünki biz binadan tanıyırsan, küçədən tanıyırsan, orada məsəl üçün Kəlbəcərin tam mərkəzində bir dairə var idi ki, mərkəz sayılırdı. Oradan əsər aləmət yoxdur, biraz çaşırdı ya adam, bəlkə həm də o adamın, o əvvəl dediyim o planlar, filanları adamın əlindən alır. Ancaq baxırsan ki, yəni bu o deyil, yəni görmək istədiyim deyil. Yəni o fikir adamı çaşdırır. Təşəkkür edəm Hikmət, gəldin, təəssüratlarını bölüşdün. Və tezliklə Kəlbəcərə qayıtmaq arzusunu diləyirəm sənə. Mən də bütün sizə də təşəkkür edirəm, təkrar deyirəm, bütün xalqı, bütün Azərbaycan yəni anlamını dərk eləyən, Azərbaycanlı olanla hər bir kəsi təbrik eləyirəm Kəlbəcər. Real intervyunun qonağı ötən gün Kəlbəcərdən qayıdan elə əslində Kəlbəcərli olan həmkarım, məşhur operator Hikmət Əsgərov idi. Biz Hikmətin Kəlbəcər təəssüratlarını bölüşürdük. Görüşənədək.